Şəmkir rayon polis şöbəsinin əməkdaşlarla keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində İrandan qeyri-qanuni yolla Şəmkir rayonu ərazisinə gətirilən narkotik vasitəni onlayn sifariş kimi qəbul edərək ölkə ərazisinə çatdırılmasını təmin edən narkokuryer saxlanılıb. Araşdırmalar zamanı bəlli olub ki, Balakən rayon sakini Samir Əlibəyev Şəmkir rayonuna gələrək rayon ərazisində gizlədilən narkotik vasitəni 4000 manat pul və bir miqdar narkotik vasitə qarşılığında ölkə digər şəhər və rayonlarına aparmağa razılaşıb. Həmin şəxs saxlanılaraq polis şöbəsinə gətirilən zaman əllərindəki qara rəngli çantadan 5 kilogram 50 gram heroin, 90 ədəd metadon həbi aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bir dəfə Bakıya getmişəm. Bakıya getmişəm, yəni bir neçə saat keçəndən sonra deyirdi ki, qayıt rayona geri, mən sənə inandım. Mən rayona gəlib gəlmişəm, biraz vaxt üstündən keçəndən sonra zəng elədi ki, dünən səhər keçişəm kirə, sən konum atacağım, həmin konumdan git, həmin yerdən bağlamalar olacaqdır. O bağlamaları götür, şəkilini çək mənə at, bağlamaları. Sonra mən dediyim, yerə qoy. O həmin yerə qoyub, bir dənə də şəkilini çəkib atdığımdan sonra o mənə kart göndərməli idi, pul, plastik pul kartı. 4000 manat pul vurmalı idi həmin karta. O göndərməli idi, o etməli idi. Bunlar qaldı keçmiş zamanda. Reallıq nədən ibarət oldu? Həmin şəxslərin sizə atdığı konum sizi birbaşa polis şöbəsinə gətirdi. Şəkilini çəkəcəklərinizin əvəzinə isə sizin video görüntülərinizi çəkdilər və bugün ekranlar vasitəsilə milyonlar buna şahidlik etdi. Amma o 4000 müqabilində indən sonra 4000 dəfə peşman olsaz da çi fayda.